Mən Sadıqova Hicran, Musayev Aminin anası. Mənim oğlum sentyabrın 29-unda səfərbəri xidmətinə çağırılıb gedib. Mən oğlumla gurur duyuram. Oğlum bu 30 illik işğal altında olan torpaqlarımız uğrunda döyüşüb. Mənim oğlum fəxr eləyirdi ki, gedə torpağında döyüşə geri ala. Prezidentimiz İlham Əliyev baş komandanımız olmaqla çox gurur duyurduq oğlumla biz. Mənim oğlum ayın 6-sında axırıncı dəfə mənlə telefonla danışıb, ondan bəri heç danışmamışıq. Mən İlham Əliyevi və Mehriban xanımı dəstəkləyirəm. Tez zamanda mənim oğlum tez bir zamanda məa qayıtmağında kömək eləyəcək. Mənim yeganə evladımı, yenə də deyirəm, yeganə evladım olmağına baxmayaraq, mən qürurla göndərmişəm vətənə və vətən sağ olsun. Mən Abadova Nübar, Bayram qızı Artıq şəhərindənəm. Sadıqova Hicranın doğmaca əmsi qızıyam. Bizim aminimiz, bu qəhrəman oğlumuz bütün nəslimizə, Aqsapamıza, Azərbaycana qürur hissi gətirdir. Çox iftihar edirik. Belə oğlanlar var olsun. Belə oğlanlarımız çox-çox var olsun. Amin haqqında birinci kəlmə demək istəyirəm mən sizə. Amin uşaqlıqdan çox mərd, təmkinli, sadə oğlan olubdur. Ürəyi böyük oğlan olubdur. Dərslərini də həmişə yaxşı oxuyubdur. İşlədiyi kollektivdə də hörmət qazanıbdır. O həmişə deyirdi ki, mən çox istəyərəm ki, torpaqlarımız tezliklə azad olunsun. Və yaxşı ki, bu günlərdə onun böyük əməyi oldu. Qarabağın alınması uğrunda döyüşlərdə Aminin rolu oldu, Amin tanındı. Bugün Aminlə maraqlanan bütün dövlət qurumlarına təşəkkür edirik. Azərbaycan Respublikasının prezidentinə təşəkkür edirik ki, bugün o bizim başçımızdır, analoq olmayan prezidentimizdir. Cənab prezident, siz Azərbaycan xalqının düşünən beyni, görən gözü, dərin zəkasısınız. Allah sizi var eləsin. Həmişə bizim inkar olunmaz prezidentimiz oldunuz. Həmişə yanımızda olasınız. Biz sizə güvənirik. Bugün sizdən fəxr edirik. Və arzu edirik ki, bütün əsrlərlə bərabər bizim aminimiz də qaytarılacaq. Ona çox böyük ümidlərimiz var. Çünki prezidentimiz cənab İlham Əliyevdir. Sağ olun.